Salam, hər vaxtınız xeyir olsun. Kanalımın dəyərli izləyiciləri, xoş gördük hər birinizi kanalımda. Ümid edirəm ki, hər biriniz yaxşısınız. Mən Gülşən Əşimova bugün sizlərə maraqlı mövzu növlərindən biri olan OBU əvəzliklərində vergülün işlənməsindən danışacağım. Qeyd edim ki, MIG və sertifikasiyanın qaçılmaz sual tiplərindən biridir OBU əvəzlikləri. Diqqətli olmalı, əsas açar məqamlar var. İnşallah çalışacağım ki, o məqamları sizlərə bugün çatdırım. Əgər mənim izahlarım sizlərə xoş olursa, hər gün bu izahları görmək istəyirsinizsə, ardının gəlməsinə vasitəçi olmaq üçün paylaşmaq, həmçinin bəyənmək və öz dəyərli şərhlərinizi yazmaq bizim üçün çox önəmlidir ki, sizlərdən motivasiya alıb kanalımızda bu tip izahları bol-bol yerləşdirək ki, sizlər də imtahanda az da olsa sizlərə köməkçi olmuş ola bilək. Həmçinin də kanala abunə olun, bilavasitə abunə olmaq sizlərin xeyrinədir ki, abunə olduqda izahlar sizə bildiriş formasında gəlir. Baxın, aşağı hissədə Gülşən Həşimova, onun sağ tərəfində qırmızı rəngdə abunə ol var. Həmin işarəyə toxunaraq kanala abunə olursunuz ki, izahlar sizə bildiriş formasında gəlsin. Qeyd edim ki, bugün bizim maraqlı mövzumuz əvəzliyin, OBU əvəzliklərində vergin işləməsi olmasına baxmayaraq, gəlin birinci əvəzlik nədir? Ona nəzər salaq. Mən bundan əvvəlki izahlarımda sizə işimdən danışmışam, sifətdən danışmışam, feildən danışmışam. Gəlin yadımıza salaq görə isim nə idi? İsim varlığın adını bildirən əsas nitq hissəsi idi. Bəs sifət nə idi? Əlamət və keyfiyyət bildirən nitq hissəsi. Bəs zərf nə idi? Feil nə idi? Biz feildə deyirdik ki, feil hərəkətin hərəkət bildirir. Yəni, feilin funksiyası hərəkətdir. İndi feilin leksik mənaca növləri də var ki, məsələn, hərəkət feilləri, nitq feilləri, təfəkkür feilləri, ya bunlar feilə aid xarakteri xüsusiyyətləri idi. Məsələn, bugün biz nə feildən, nə zərfdən, nə əvəzlikdən, nə isimdən danışmayacaq. Məs əvəzliyin bir növ məna növlərindən biri olan OBU əvəzliyinə vergül məsələsindən danışacağıq. Qeyd edim ki, əvəzliyin özünün elə funksiyası bilavasitə əvəz etməkdir. Əvəzlik əsas nitq hissələrini əvəz edir. Köməkçi nitq hissələrini yox, ha, bax, əsas nitq hissələrini. Bir də əsas nitq hissələrindən feili əvəz etmir. Yəni, əsas məsələ, yəni bu əsas nitq hissələri ismi, sifəti, sayı, zərfi əvəz edir və bilavasitə onların mövqeyindən çıxış edir. Misal üçün nümunə deyirəm. Səbinə gəldi. Baxın, Səbinə gəldi. Gəlin bura əvəzlik haqqında qısaca məlumat verim sizə. Aha, deməli, baxın, Səbinə gəldi. İndi gəlin Səbinəni biz başqa bir nə iləsə əvəz edək. Nə ilə əvəz edək? Təbii ki, əvəzliklə. Gətirib yazın, o gəldi. Aha, baxın, gələn kimdir? Səbinə. Fikir versin, Səbinəni oyuna əvəz elədim. Deməli, gördük ki, həqiqətən də bu bizim əvəzliyimiz əvəz edir. Funksiya baxımından əvəzliyin funksiyası nə imiş? Əvəz eləmək. Aha, deməli, əvəzlik əsas nitq hissələrimizi əvəz edir. Bəs, mənimlə, o burada biz niyə vergül məsələsində bir növ belə deyək, çaşqınlıqla qarşılaşırıq. İndi gəlin, onları da izah edəcəm. Qeyd edim ki, o əvəzliyi, bax, bu hissədə də qeyd edmişəm, o həm şəxs əvəzliyidir, həm işarə əvəzliyidir. Bu isə yalnız işarə əvəzliyidir. Şəxs əvəzliklərimiz hansılardır? Mən, sən, o, biz, siz, onlar düzdür. İndi baxın, deməli, baxın bu oya. O dedi ki, həm şəxs əvəzliyidir, bax, şəxs, həm də işarə. İndi gəlin şəxs əvəzliyi kimi işlədir. Məsələn, şəxs əvəzliyi kimi o gəldi. O gəldi, burada şəxs əvəzliyi olub. Bəli, şəxsdən söhbət gedir. Ya, üçüncü şəxsdən. Nə sən, nə mən. Üçüncü şəxs. O kimsə gəlib. Deməli, gördünüz, şəxs əvəzliyidir. Amma məsələn, gəlin bunu işarə kimi işlədək. Məsələn, deyirəm, o kitab. Deyirsən, hansı kitab? Deyirəm, o kitab. Yəni, o kitab maraqlıydı. Sənə soruşsan, hansı kitab? Deyirəm, o kitaba. İşarə edirəm sanki. Fikir verirsiniz, işarə əvəzliyin məzmunda sanki işarə edirsən ki, bax, o yox, məsələn, bu, bu yox, o. Yəni, işarə əvəzliyi nə imiş? İşarə əvəzliyi ilə məzmunda da göründüyü kimi işarə edir ki, nə nədə, belə deyək, hansı nədən söhbət gedir. Deməli, bildiyi ki, o həm şəxs əvəzliyidir, həm işarə əvəzliyi. Bəs bizim buğumuz nədir? Buğumuz şəxs əvəzliyidir, çünki şəxs əvəzlikləri mən, sən, o, biz, siz, onlardır. Bunların içində bu deyə bir əvəzliyimiz yoxdur. Ona görə bu yalnız işarə əvəzliyidir. Aha, deməli, nə dedik? Dedik ki, o həm şəxs əvəzliyidir, həm işarə.
Yəni hansısa bir insan anlayışı bildirəndə, yəni bir növ belə deyək ki, şəxsdən söhbət gedəndə təbii ki, şəxs əvəzliyi funksiyasında iştirak edir. Amma nəyisə işarə edəndə, göstərəndə belə deyək, yəni nəyisə məsələn işarə etsə, məsələn bu bina. Mən deyim hansı bina? Desən bu bina, işarə edirsən də binanı. Məsələn sanki əlimizlə göstərək, bax bu bina. Sən desən hansı bina? Yəni işarə edirik də sanki fikir versiz məzmununda işarə məzmunu var. Hə, deməli bu zamanda işarə əvəzliyi olur. Amma bu isə bax bumuz yalnız və yalnız işarə əvəzliyidir. Ya şəxs əvəzliyi deyil. Bəzən testlərdə uyğunluq kimi verilər. Variantlardan biri yanlışdır və yaxud variantlardan biri doğrudur. Gətirir orada bizim üçün yazır ki, məsələn, o, bu, şəxs və işarə əvəzliyindən sonra, tak görsünüz, çaşdırdı bizə artıq. Niyə? Çünki o, bəli, razıyam, şəxs əvəzliyidir. İşarə əvəzliyidir həm də. Axı, bizim bu, bumuz ancaq işarə əvəzliyidir. Gördünüz? Avtomatik bizi çaşdırdı ki, o, bu da necə olacaq məsələ? Deməli, bildik ki, o həm şəxs əvəzliyidir, həm işarə əvəzliyidir. Bu isə həm işarə, həm də şəxs əvəzliyidir. Aha, bu belə. Üzr istəyirəm, bu isə həm yalnız və yalnız işarə əvəzliyidir, şəxs əvəzliyidir, dedim səhvən, üzrli sayın. Deməli, o bunun indi gəlin məğzini bildik ki, hansı qrupa aiddirlər. Məsələn, o bildik ki, şəxsdir, işarədir, düzdür. Bu da bildik ki, yalnız işarədir. İndi gəlin bunlarda virgül məsələsinə toxunaq, görək hansı hallarda virgül işarəsindən istifadə edərik, hansı hallarda etmərik. Baxaq, məsələn, mən bu şəkildə sizlər üçün yazmışam, o şəxs əvəzliyi bu işarə, baxın, qeyd edirəm, ismi əvəz edən zaman virgül məsələsi yaranır. Gəlin görək, hansı məsələdir. Punktlar şəklində yazmışam ki, yəni sizlər də özü üçün qeyd apara bilərsiniz. Baxın, o bu əvəzliyindən daha doğrusu, sonra isim, sifət, say, zərf, feili sifət, modal söz, xitab, nida gələrsə, virgül qoyulacaq. Baxın, virgül qoyulacaq, bəli. Deməli, nə gələrsə, gördü ki, isim, sifət, say, zərf, feili sifət, modal söz, bir də xitab. Bundan da başqa nida son olaraq. Nida gələrsə, virgül qoyulacaq. Bəs hansı halda virgül qoyulmayacaq? Baxaq ikinci punktumuza. Feil, əvəzlik, məsdər, feili bağlama, köməkli nitq hissələri gələndə virgül qoyulmayacaq. İndi mənimlə bu qaydadır. Mən əzbərçiliyi sevmirəm ümumiyyətcə ki, əzbərçiliyi bugün var, sabah yoxdur. Ona görə indi bunu sizə nümunələrlə tətbiq edəcəm. Amma yadınızda saxlayın ki, feildə virgül qoyulmur. Bəli, feildə virgül qoyulmur. Amma feili sifətdə virgül qoyulur. Görürsünüz, bax, feili sifətimizdə virgül qoyulur. Amma feildə virgül qoyulmur. Baxın, feildə virgül qoyulmur. Yalnız və yalnız içərilərində istisna kimi feilin bölgüsündən yalnız feili sifəti götürürük. Yəni, feili sifətdə bilavasitə yadınızda saxlayın ki, virgül qoyulur. Məsələn, gəlin nümunə göstərim lap siz üçün. Deməli, o danışan, deməli, o qələmimiz niyə yazmır? O danışan qızdır. Məsələn, deyirəm ki, filan kəs, məsələn, Səbinə mənasında, indi burada şəxs əvəzliyidə əvəz eləmişəm. Deyirəm, o danışan qızdır. Baxın, kim o? Özündən sonra nə gəlib? An-ən, feili sifət. Feili sifət gəldiyi üçün təbii ki, virgül qoyulacaq. Amma məsələn, burada feili bağlama gəlsəydi və yaxud feilin özünün təsiflənən feillərimiz, təsiflənməyən feillərimiz gəlsəydi feili sifətdən başqa, hamısında virgül olacaqdı. Yəni, olmayacaqdı. Amma feili sifətdə isə virgül yadınızda saxlayın, bilavasitə olacaq. Amma digərlərində, feilin digər kateqoriyalarında yadınızda saxlayın ki, bilavasitə virgülümüz nə edəcək? Olmayacaq. Bir də əvəzlikdə virgül olmur, məsdər gələndə özündən sonra əvəzliyə virgül olmur. Çünki biz deyirik ki, baxın, bu funktan, o, bu əvəzliyindən sonra isim, sifət, say, zərf, feili sifət, modal söz, xitab, nida gələndə virgül biz qoyacaq. Amma, bax, feil, əvəzlik, məsdərdir, bunlar gələndə isə virgül qoymayacaq, düzdür. Bəzi müəllimlər deyir ki, hansısa sizə bir çaşdırıcı test alır, yazır ki, məsələn,
O sənin bacındır, ha, qoy belə olsun. O sənin bacındır. Müəllimlər deyir ki, hə, müəllim, bax burada kim o? Şəxs əvəzliyidir. Mənim şəxs əvəzliyidir, vergül qoyacağam da. Xeyr, qoymayacağam. Niyə? Düzdür, o şəxsdir. O kim? Yəni, o sənin bacındır. Amma bundan sonra sənin sözü gəlib, sənin nədir? Sənin əvəzlikdir. Əvəzlikdən sonra biz dedik, vergül olmayacaq. Baxın, yazmışam. Əvəzlikdən sonra vergül qoyulmayacaq. Feil, əvəzlik, məsdər, feili bağlama, bir də bu köməksiz nitqlərindən geridə qalanlar. Yəni, ədaddır, sonra bağlayıcıdır. Bax, burada məsələn nəyə yazmışıq? Yazmışıq nidanı, bir də modal sözü. Yəni, nida ilə modal sözlə, yəni, nida və modal söz varsa qoyulacaq. Amma qalan köməksiz nitqlər varsa, onu da qoyulmayacaq. Hə, deməli, bildik ki, baxmayaraq bəzən, düşünməyək ki, hər kim nə sualına verilən əvəzliyə vergül qoyacaq biz. Xeyr, hər kim nə sual verilən əvəzliyə vergül qoyacaq deyə bir şey yoxdur. Məsələn, bayaq dediyim kimi, o sənin bacındır. Nə olsun? O, kim? O. Yəni, o, kim, kim sualını verdim? Yəni, mən onda deyim, vergül qoyacaq? Xeyr, yanılırıq. Məsələ, biz də bu məqamda bir növ çaşqınlıq yaşayırıq ki, niyə qoyulmur? Ona görə ki, özündən sonra əvəzlik gəlir. Baxın, qeyd etmişəm. Feil, əvəzlik. Məsələn, feili bağlama, köməksiz nitqlər gəlirsə, modal və nidadan başqa digər yerdə qalan köməksiz nitqlər gəlirsə, vergül qoyulmayacaq. İndi gəlin nümunələrlə baxaq. Nümunələrlə baxaq ki, daha yaxşı yaddaşımıza yazılsın. Baxın, burada yazmışam, o şəxs əvəzliyi, işarə əvəzliyi. Yəni, o həm şəxs əvəzliyidir, həm işarə əvəzliyidir. Bu isə yalnız işarə əvəzliyidir. Yəni, bu deyə bir şəxs əvəzliyimiz yoxdur. Aha. Keçək indi digər bir məqamımıza. Baxın, qələmimizi götürək. O kitab aldı. Bax, kim? O. Deməli, kim? Kim? O. Görürsünüz, vergül qoymuşam. Düzdür, düzdür. Niyə? Özündən sonra isim gəlib də. Mən deməmişəm ki, isimdə vergül qoymayacağım. Biz axı bayaq yazmışdıq. Özündən sonra isim, zərf, sifət gələrsə, digərlərin adını çəkmirəm, əsas bunlar. Yə, bunlar gələrsə, vergül qoyacaqdım. Hə, amma təbii ki, bu kim sualına cavab versin. Yə, özündən sonra sifət gəlsin, kim sualına cavab verməsin. Mən vergül qoyaram, yox. Bax, misal üçün elə deyib, burada göstərəcəm sizə ikinci misalda. Bax, o kitab aldı. Kitabı alan kimdir? Bax, deyirəm, o kitab al, sən deməli sual versən ki, kim? Deyirəm, deyə o. Bax, burada şəxs əvəzliyidir. Şəxs əvəzliyidir və özündən sonra isim gəldiyi üçün bilavasitə vergül qoyacaq. Bəli, bu doğru. İndi gəlin aşağıdakına baxaq. O kitab maraqlıdır. Baxın, nə olsun, burada da kitab gəlib də. Mən deyim ki, vergül qoyacam. Mən deyim ki, hə, vergül qoyacam. Özündən sonra kitab ki, xeyr. O kitab, baxın, hansı? Deməli, hansı? Hansı kitab? Deyirəm, o kitab. Ya, işarə edirəm. Yəni, məzmununda yadınızda saxlayın. Əgər hər yanında isim gəlsə və yaxud nə bilim, sifət gəlsə, zərf gəlsə, vergül qoyulacaq deyə bir şey yoxdur. Sual veririk. Əgər kim sualına cavab verirsə, yanında əvəzlikdir, feildir, sonra qalan o modal söz və nidadan başqa digər köməksiz nitqlərdir, məsdərdir, feili bağlamadır. Bunlar yoxdursa, vergül qoyulacaq. Amma, məsələn, o danışan qızdır, o bayaq dediyim məsələ. Burada danışanda gördünüz, vergül qoydum. Niyə? Feili sifət gəlib. Axı, feili sifətdə biz qoyurduq vergül. Amma, məsələn, başqa bir söz deyim. O danışmaq istəyir. Baxın, o. Nə olsun? Qoy yazaq, əyani şəkildə görün. Deməli, o danışmaq istəyir. Aha, baxın, o danışmaq istəyir. Kim? Baxın, bir vasitə sual verirəm. Kim? Kim? Görürsünüz, kim? Deyirəm, kim danışmaq istəyir? Deyirsən, o. Nə olsun, şəxs məzmunu bildirir. Mən vergül qoyacağım, xeyr. Niyə? Çünki özündən sonra məsdər gəldi. Bax, görürsünüz, burada vergül olmayacaq. Niyə? Baxmayaraq, şəxs məzmunu verdi. Kim sualına cavab verdi? Amma vergül işarəsi qoyulmayacaq. Niyə? Niyəsi odur ki, özündən sonra məsdər gəlib. Bax, görürsünüz, əsas bu məqamlara çox-çox diqqətli ol. İmtahanda bu tip situasiyalarla qarşılaşa bilərik. Çünki əsas elə bir də belə deyək, hamını görünən hissəni hamı bilir. Amma əsas o sirli məqamlardır ki, onları bilməli. Deməli, bildik ki, hər kim nə sualına cavab verən,
verən əvəzlikdən sonra vergül qoyulmur. Baxırıq o şərtlərə, şərtləri ödəyirsə vergül qoyulur. Hər də yadınızda saxlayın ki, yanında, məsələn, o bayaq yazmışdığı isimdir, sifətdir gələndə vergül qoyulur axı. Yəni, hər də bu, bizim onun yanında sifət gələndə vergül qoyulacaq deyə bir şərtimiz yoxdur. Məsəl üçün, burada gözlüyü qoymadıq. Niyə? Qoymadıq ki, ona görə ki, o kitab maraqlıdır. Fikir verin, o kitab. Hansı kitab? O kitab. Maraqlı olan nədir? O kitab. Hansı kitab? Niyə? Çünki hansı sualına cavab verdi? Əgər hansı sualına cavab verərsə, təbii ki, burada bir lavasitə biz vergül qoymayacaq. Deməli, nə edəcəyik? Qoymayacaq vergül. Niyə? Çünki burada özündən sonra kitab gəlməsinə baxmayaraq, o bir növ işarə edir. Yəni, hansı kitab? O kitab. Yəni, kitaba işarə edir ki, bu yox, o kitab. Yəni, ona görə burada vergülü biz qoymadıq. Olmaz. Amma burada isə qoyduq rahatlıqla. O kitabı aldı. Kitabı alan kimdir? O. Deyirəm, hə, o aldı. Və burada şəxs bildirdi, rahat da kim sualına cavab verdi. İndi gəlin, digərlərinə də baxaq. Bura kimi yəqin ki, hər şey aydındır. Sonra o, bundan sonra hansı nitq hissələr gələrsə vergül qoyulmaz. İndi onları mən misallarla yazmışam. Baxın. Məsələn, isim kimi işlətmişəm. Həm, baxın, punktlar şəklində. O kitab, o kitabı mənə verdi. Baxın, o, kim? Qoy qələm bizdə şey. Aha, baxın, o, kim? Özündən sonra da isim gəlib. Rahatlıqla mən kim deyə bilirəm? Deyirəm, o, kitabı mənə verdi. Kim? Sən deyirsən, o, filan kəs, kitabı mənə verdi. Amma sizə bir şey deyim, bu maraqlı bir məqamdır. Niyə? Çünki iki formada işlənə bilər. Əgər şəxs mənası bildirəndə vergül olacaq. Amma şəxs məzmunu bildirməsə, vergül olmayacaq. Necə? Misal üçün, deyirəm ki, Gülşən mənə kitabı verdi. Kim? O. Bir də var, deyirəm ki, o kitabı. Sən deyirsən, hansı kitabı? O kitabı. Baxın, hansı kitab? O kitab. Gördünüz, burada vergül olmayacaq. Niyə? Çünki gördüyümüz kimi işarə edir kitaba. Hansı kitab? O kitab. Aha, deməli, bir daha təkrar edirəm. Əgər biz bunu bilavasitə kim sualına cavab verirsə, özündən sonra o dediyimiz hallar gəlmirsə, yəni əvəzlikdir, feildir, bundan başqa köməkçi nitqlərimizdən olan, məsələn, nida ilə modal sözdən başqa digərləri gəlmirsə, bilavasitə biləcək ki, nəymiş? Oymuş ki, burada vergül qoyulmayacaq. Amma məsələn, onlar gəlməyib, görürəm rahatlıqla, o kitabı mənə verdi. Kim? O. Yəni, qoyuldu. Bir də var iki formada, ikinci formada düşünüləndə artıq vergül qoyulmayacaq. Məsələn, o kitab, hansı kitab? O kitabı. Qeyd edim ki, bu imtihanda qarşımıza çıxa biləcək situasiyalardır. Bəzən testlərə salır ki, hansı variantda onu və yaxud bunu iki cür düşünmək olar. Siz də bilməlisiniz ki, bunu soruşur bizdən. Misal üçün, gəlin lap başqa bir misal deyək. Deyirəm ki, o binanın qarşısındadır. Deyirəm ki, o, məsələn, o kimdir, kimsə də, gözlədiyim bir adam. Deyirəm, o binanın qarşısındadır. Sən desək, kim? Deyirəm, o da, məsələn, tutaq ki, Səbinə və yaxud, nə bilim, Günay. Yəni, binanın yanındadır. Kim? O. Bir də var, deyirəm ki, o bina. Hansı bina? Deyirəm ki, o binanın yanındadır. Məsələn, sən nə isə məndən yerin soruşursan, mən deyirəm ki, o binanın yanındadır. Yəni, hansı bina? Və burada vergül qoyulmayacaq. Görsünüz, iki cür düşünüldü. Eyni cür yazılır, eyni cür səslənir, yazılışı filan. Eynidir, bir dənə orada vergül məsələsinə fikir verəcəyik. Niyə? Bir daha təkrar edirəm. Biri var, şəxs məfhumu bildirir. O, binanın yanındadır. Mənə sual versiniz, kim? Deyirəm, o, binanın yanındadır. Filan kəs, binanın yanındadır. Bir də var, deyirəm ki, o binanın. Hansı binanın? O binanın. Ya, hansısa bir bina var imiş, o binanın qarşısında. Burada isə vergül qoyulmayacaq. Çox-çox diqqətli olaq. Deməli, bizə testə düşsə ki, əgər variantlar çərçivəsində versə ki, hansı variantda, daha doğrusu şərt olaraq versə ki, hansı variantda o və bundan sonra vergül qoyula da bilər, qoyulmaya da bilər. Deməli, diqqət yetirməlisiniz ki, Gülşən müəllim demişdi ki, əgər ikili məfhum bildirərsə, misal üçün, və yaxud gəlin lap bir başqa bir misal deyim, o məktəbdə oxuyur. Deyirəm, o məktəbdə oxuyur. Mənə sual verirlər ki, kim? Deyirəm, məsələn, qonşumuz, tutaq ki, Tünz ailənin qızı, məsələn, Səbinə, məktəbdə oxuyur. Deyirəm, kim? O dedi, kim? Mən də dedim, açıqlamasını verdim ki, Səbinə oxuyurmuş da. Yəni, oxuyan Səbinə imiş. Kim Səbinə? Bir də var, deyirəm ki, o məktəbdə oxuyur. Mənə sual verir ki, filan ki, hansı məktəbdə oxuyur? Mən də deyirəm ki, hə, o məktəbdə oxuyur. Yəni, x bir məktəbdə, indi məktəb adı çəkirəm. Yəni, hansısa bir məktəbdə? O məktəb. Hansı məktəb?
məktəb, o məktəb. Bax, görürsünüz, o məktəb, hansı məktəb? Hə, deməli, o məktəbdə oxuyur. Bu iki formada düşünüldü, gördüyünüz kimi. O, kim, filan kəs. Məsələn, bu, bu adam məktəbdə oxuyur. Bir də verdim, o məktəb, hansı məktəb? Burada seferecim qoyulmayacaq. Yəni, çox-çox bunlara qarşı diqqətli olaq. Çünki görəcəksiniz ki, imtihanda da qarşımıza o ilə bağlı suallar çıxıb. Aha, deməli burada o kitabı mənə verdi ki, o, vergül oldu. Çünki şəxs mənasında işlətdi. Bir də var yazmışam ki, bu kitabdır. Yenə də görürsünüz, yəni özündən sonra, deməli, özündən sonra isim gəldi, kitab sözü. Bu, nə, bu. Yəni, kim, nə sualına cavab verirsə, biz dediyək, vergül qoyulacaq. Bu kitabdır, nə? Kitab olan nədir? Bu. Görürsünüz, vergül qoyuldu. Bu da doğru. İndi gəlin sifət kimi baxaq. O, rəngli kağız aldı. Deyirəm ki, o, məsələn, İlhamə rəngli kağız aldı. Kim? Görürsünüz, özündən sonra da rahat şəkildə, deməli, bura nə yazırdıq? Hə, kim? Özündən sonra da sifət gəlib, rəngli sözü. Necə rəngli? Yəni, özündən sonra sifət gəlində biz vergül qoyurduq. Təbii ki, kim nə sualına cavab verərsə. O, rəngli kağız aldı. Rəngli kağız alan kimdir? O. Kim? O. Görürsünüz, rəngli kağız alan kimdir? Kim? O. Və görürsünüz, burada kim sualına cavab verdi? Bu maraqlıdır. Maraqlı olan nədir? Nə? Və deyirəm, bu maraqlıdır. Nə? Bu. Və maraqlı olan nədir? Bu. Gördünüz, burada da nə sualına cavab verdi, özündən sonra sifət gəldi. Yəni, bəzən bunu deyirək ki, mənim bu feildir də. Xeyr, feil deyil. Bu sifətdir. Sadəcə cümlədə sintaksis cəhətdən xəbər funksiyasında işlənib. Yəni, bu feil deyil. Buna biz feil deyil, maraqlı sözü sifətdir. Yəni, bəzən düşünürlər ki, bundan sonra feil gəlib də vergül olmayacaq. Xeyr, bu feil deyil. Sifətdir. Bu maraqlıdır. Nəyə bu? Şirvəsiz nə bu? Özündən sonra sifət gəldi və kim nə sualına cavab verdi? Rahatlıqla vergül şərti işlənəcəkmi? İşlənəcək, bəli. Deməli, sonra keçək. İsim kimi dedi, sifət kimi dedi, digər hallarımıza da nəzər yetirək. Misal üçün, say kimi, zərf kimi, feili bağlamaq kimi də istifadə edək. Aha, deməli, burada feili bağlama düşüb, bu feili sifət olmalıdır. Birbaşa gözümə bu, əydi ki, burada səhvlik yazdım, feili sifət. Sifət. Burada da i olmalıdır. Mexaniki yazı səhvlərini o qədər önəm verməyin. Sizlər üçün belə deyək, dərslərimizin arasında çalışıb, tez də olsa nələrsə hazırlamağa çalışmışam. Mexaniki səhvlər ola bilər, onlara o qədər də inşallah ki, ümid edirəm ki, fikir vermirsiniz. Əsas məqsimizdir. Aha, deməli, say kimi. Gəlin, say kimi baxaq. O, 6 kitab aldı. Baxın, nə etdi? Aldı. Kim? O. Və görürsünüz, alan odur. Özündən sonra say gəlib. Bəli, özü kim sualına cavab verir? Biz də yazmışdıq bayaq, yazmışdıq ki, özündən sonra say gələrsə, vergül qoyulacaq. Bəli, özü kim nə sualına cavab verirsə, rahatlıqla qoyulacaq. Deməli, özündən sonra say gəldi, vergül qoyuldu. Keçək indi zərf kimi. O, gözəl danışır. Baxın, özündən sonra zərf gəlib. Görürsünüz, gözəl nə tərzdə? Tərzdə hərəkət zərfidir. Yəni, danışığının nə tərzdə olduğunu bilir, gözəl. Gözəl sözü bəli, həm də sifətdir. Amma burada sifət deyil. Niyə? Çünki özündən sonra feil gəlib. Özündən sonra feil gəlibsə necə sifət olsun? Təbii ki, zərfdir. Hə, deməli, o gözəl danışır. Fikir versiniz, o. Kim? Kim? Baxın. Kim? O. Gözəl danışan kimdir? O. Fikir versiniz, kimdir? O. Yəni, özündən sonra zərf gəldi, rahatlıqla kim nə sualına cavab verdi, mən vergül işarəmi qoydum. Sonra baxaq, özündən sonra feili sifət gələrsə. O, danışan qızdır. Bəyək dediyim misal, o, deməli, kim? Fikir verin, kim? O, danışan. An, ən, nədir bu? Feili sifət. Feili sifət. Aha, deməli, an, ən, nəymiş? Feili sifətiymiş. Daha yazılmadı bu. Qələmmiş. Aha, feili sifət. Bildi ki, feili sifətdir. Buna vaxt itirməyək. Burada qeyd etmişəm, feili sifət. Hə, deməli, özündən sonra feili sifət gəldi. Bəzən deyir, ay, müəllim, bu da feildə vergül olmasın. Müəllimlər, feil deyil bu, feili sifəldir. Razıyam. Amma biz buna feil gözünə baxmırıq. Biz buna feili sifət deyirik və bilirik ki, feili sifət istisnadır. Yəni, feili sifətdə vergül qoyub. Qalan, məsələn, feili bağlamadır, məşdərdir, sonra feilin, məsələn, təsriflənən formalardır. Bunların hamısında vergül qoyulmayacaq. Bir dənə feili sifətdə vergül qoyulur. Onu da nümunə kimi yazmışam. Aha, sonra gəlin digər nümunələrimizə də baxaq. Məsələn, modal söz gələrsə. Bax, qələmi götürüm. Məsələn, modal söz gələrsə.
Doğrudan da bizə gəlmişdi. Ümumiyyətcə, modal sözlər bilavasitə sözün ortasında işlənərsə, hər iki tərəfdən vergül qoyulur. Bəli, modal sözlər sözün ortasında işlənərsə, hər iki tərəfdən vergül qoyulur. Elə bax, burada da bilavasitə gördüyümüz kimi o vergül işarəsi işlənib. Baxın, vergül. Hətta burada da fikir verirsinizsə, burada da vergül var. O bayaq dediyim məsələ ki, hər iki tərəfdən qoyulur axı ortada işlənibsə. Hə, burada da vergül var. Amma bizə bu vergül yox da, bu vergül daha önəmlidir. Çünki yadımızda saxlamalıq ki, köməkçi nitq hissələrindən sonra, daha doğrusu əvvəl və sonra fərqi yoxdur. Bizə vergül məsələsində nəyə diqqət etməliyik? Modal sözünə, nidada vergül işarəsi olacaq. Amma məsələn, bağlayıcıdır, ədaddır. Bax, bunlarda biz vergüldən istifadə etməyəcəyik. Niyə? Çünki bunlar o buda vergüllə işlənmir. Ya vergül olmaz. Vergül olsa səhvdir. Məsələn, baxın, nümunə yazım. Deməli, o baxın, o ən gözəl qızdır. Məsələn, sinifimizdə bir qız var. Deyirəm ki, o ən gözəl qızdır. Burada ən nədir? Ədad. Ədad. Vergül olacaqmı? Ona bax, ona qalsa baxın, kimsə ona cavab verir. Kim? Ya gəl, mən deyim ki, vergül olacaq. Yox, olmayacaq. Niyə? Axı, biz dedik, ədaddan sonra vergül olmaz. Yalnız və yalnız nida və modal sözdən sonra vergül məsələsində dayanacaq. Yəni, bunlarda vergül olar. Amma ədaddır, həmçinin də bağlayıcıdır. Yəni, yadımızda saxlayaq ki, bunlarda vergül məsələsində ən diqqətli olmalı olduğumuz məqam baxmayaraq kim sualına, nə sualına cavab verəcək, bizi çaşdıracaq. Amma vergül olmayacaq. Niyə? Niyəsi də odur ki, bu ən sözü gördüyümüz kimi ədaddır. Ədad olduğu üçün mən burada vergül işarəsindən istifadə etməyəcəm. Bu da belə. Yəni, bildik ki, vergül olmadı. Baxmayaraq, kim sualına cavab verdi, mən vergül işarəsini işlətmədim. Sonra nida, məsələn, bu ay, deməli, məsələn, nidalarımız var ki, ay aman, ay, oy, ey, çoxdur da, indi, misal üçün, və yaxud da paho, yəni nidalarımız şənlik bildirənlər, his həyəcan bildirənlər, mənaca növləri çoxdur. Deməli, bizə cümlə yazıram, bu ay aman, xəstəliyə oxşayır. Baxın, məsələn, kim nəsə xəstəliyə günü deyir, bu ay aman, xəstəliyə oxşayır. Nə bu? Görürsünüz, nə bu? Yəni, xəstəliyə oxşayan budur, nədir? Yəni, deyirəm ki, bu ayaman xəstəliyə oxşayır. Mən sual verir ki, nə? Deyirəm, bax, bu. Bu belə. Bunu da bildiniz. Bildiniz ki, deməli, gəlin bir daha təkrar edək. Dedi ki, bilavasitə köməkçi nitq hissələrində yalnız və yalnız nida modal sözdə vergül işarəsi olacaq, amma qalan köməkçi nitq hissələrimizdə vergül işarəsi olmayacaq. Əgər onun bunun yanında, məsələn, bayaq ədad kimi, ədadda olmasının laf qoşma olsun və yaxud başqa köməkçi nitq hissəsi olsun, o gələrsə, vergül qoymayacaq. Niyə? Çünki yalnız və yalnız modal sözdə və nidada olur vergül. Aha, bu belə. Bunu bildik. Sonra dedik ki, feildə vergül olmayacaq, amma istisna nə idi? Feili sifət. Feili sifətdə vergül bəli olacaq. Deməli, feildə vergül olmayacaq, amma feili sifətdə vergül olacaq. Deməli, feildə vergül olmadı, feili sifətdə vergül oldu. İçərilərindən bir istisna feili sifətdə. Bundan başqa, əvəzlikdə dedik, vergül olmayacaq. Yəni, özündən sonra əvəzlik gələrsə, baxmayaraq kim nə sualına cavab verir, vergül olmayacaq. Yəni, sözümün canı odur ki, hər kim nə sualına cavab verən, vergül olacaq deyə bir şey yoxdur. Məsələn, kim nə sualına cavab verə bilər, amma vergül işarəsi işlətmərik. Yəni, hər kim nə sualına cavab verəndən sonra vergül qoyulacaq deyə bir şərtimiz yoxdur. Aha, istisnaları da qeyd etdim. İndi gəlin, məsələn, qeyd etmişəm. Yazmışam qeyd, o budan sonra feil gələrsə vergül qoymaz. Baxın, burada da eyni şəkildə yazmışam nümunə ilə, bir neçə nümunə vermişəm. O danışandır. Baxın, o kim, ona qalsa kim sualına cavab verir də, mən deyim ki, hə, burada vergül qoyulacaq. Qoyulmayacaq axı. Yəni, nə olsun kim sualına cavab verir? Şəxsdən söhbət gedir, razıyam. Şəxsdən söhbət gedir, amma vergül olmayacaq. Niyə? Çünki özündən sonra feil gəlib. Və yaxud, o susmadan danışırdı. Baxın, madan bədən, feili bağlama gəlib, vergül olmayacaq. Məsələn, məstər gəlib, o danışmaq istəyir, vergül olmayacaq. Yəni, baxmayaraq kim nə sualına cavab verir, amma vergül olmayacaq qətiyyən. Niyə? Çünki yalnız və yalnız biz hansında dedik? Biz yalnız və yalnız dedik ki, feili sifət. Deməli, bir dəqiqə. Qələmimiz nəsə bugün yaxşı işləmir. Aha, deməli, feili sifət. Deməli, feili sifət.
Aha, feili sifətdə bilavasitə bildik ki, virgül işlənəcək. Yalnız feili sifətə aiddir. Qalan feili bağlamadı. Məsələdir, bunlarda virgül qoymayacağıq. Bax, nümunələr də vermişəm hər birinə. Qeyd etdiyim kimi, bu imtihanda əsas qarşılaşacağımız məqamlardan biridir. Çox diqqətli olan, yəni o bu əvəzlikləri, əvəzliyin tərkib hissəsi olmasına baxmayaraq, müəllimlərimizin çoxunun qarışdırdığı mövzudur. Əgər sizin də bu tip başa düşməkdə çətinlik çəkdiyiniz mövzular varsa və davamlı gəlməyini istəyirsinizsə, mütləq şəkildə izahları paylaşın. Qeyd etdiyim kimi, paylaşmaq bilavasitə sizlərin xeyrinədir ki, biz bu tələbatı görüb daha da bol-bol kanalımızda bu izahları yerləşdirəcəyik. Ona görə paylaşaq, paylaşaq ki, tələbat olsun, biz də izahları bol-bol yerləşdirək. Xoş olursa da bəyənməyi, dəyərli şərhlərinizdə yazmağı unutmayın. Dərslərimizə qoşulmaq üçün də istər MİQ, istər sertifikasiya üzrə hal-hazırda yenidən sıfırdan qruplarımız açılır. 055-280-59-24 nömrəsi üzrə əlaqə saxlayaraq, istər ibtidai sinif müəllimlər, istər filologlar dərslərimizə müraciət edə bilərlər. Əlaqə nömrəmiz də bu hissədə qeyd olunur. Sağ olun, salamat qalın. İnşallah növbəti izahlarımızda görüşmək ümidi ilə.